Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Rusiya və Belarusun 200 min əskər, 80 döyüş təyyarəsi və yüzlərlə tankla Qırğızıstanda həyata keçirdikləri təlimdən sonra Avropada narahatlıq yaşanır. Redaktor az xəbər verir ki, iki ölkənin hərbi razılaşması nəticəsində Avropanın ən ciddi düşmənlərindən olan Belarusiyaya veriləcək imkanları nəzərə alsaq, müharibə qaçılmaz görünür. Qeyd edək ki, Belarus lideri Aleksandr Lukaşenko Rusiyadan 400 zenit raket kompleksləri almaq üçün danışıqlar aparıldığını açıqlayıb. Ümumilikdə isə Rusiya Belarusa 1 milyard dollarlıq silah satacaq. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.